Cumhurbaşkanlığı adaylığından çekiliyorum. Məhərrəm İncəni tora salmaq istəyən CHP üzvü həbs edilib. Publika az xəbər verir ki, Məmləkət Partiyasının sədri Məhərrəm İncənin prezident seçkilərində Kamal Kılıçdaroğlunun lehinə namizədliyini geri götürməsi üçün kaset şantajına məruz qalması ilə bağlı işin araşdırılmasında əhəmiyyətli dərəcədə irəliləyiş var. Qeyd edək ki, İncəyə aid olduğu iddia edilən görüntülərin sosial şəbəkədə yayımlanmasından sonra Ankara Respublika Baş Prokurorluğu tərəfindən istintaq başlatılmışdı. Həbs edilən 14 şübhəli şəxs prokurorluqda ifadə verib. Bildirilir ki, M.A sərbəst buraxılsa da, digər 13 şəxsin haqqında məhkəmə araşdırması davam etdirilib. O da məlum olub ki, hakim qeyd olunan cinayət əməlində şübhəli bilinən 13 nəfərdən 12-sini şərti azadlığa buraxıb. FETÖ-çü Cevheri Güvənin WhatsApp qrupunda paylaşdığı görüntüləri yayan CHP Şişli Gənclik Təşkilatının keçmiş vəzifəlisi Ozan Özgür Doğru isə həbs edilib. Ankara Böyükşəhər Bələdiyyəsinin memarı CHP-çi Vəli Koçak ev dustaqlığına buraxılıb. Eyni zamanda Ankara quşu kimi tanınan Ferrari Oktay Yaşar da saxlanılıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.